Yaşadığımız günü nə geri qaytarmaq olmaz, nə də deyək ki, yox, bəyənmirəm, o mümkün deyil. Əgər o günü yaşadın və salam, şüt tamam. Bugünü də yaşayırıq. Şükür ki, bugün yenə də sizlərin qarşısındayıq. Axşamınız xeyir olsun. Ailəliklə baxacağınız televiziya Xəzər televiziyası və 5-də 5 saat 18:00 olan kimi başlayır. Mənim gəlişimi gözləyirdiniz, amma başqa adam çıxdı da. Hərdən çaşa da bilər, sabı kimdir çıxan, ha? Gəl görüm, gəl. Gəl Elşad müəllim, gəl. Keyfiniz, əhvalınız necədir? Keyfim əladır. Niyə tez məndən qabaq çıxdın? Yox, bir anlığa özümü aparıcı hesab eləmək istədim ona görə, amma gördüm, yox, mənlik deyil. Niyə? Aktyorluq sizdir, aktyorluq bacarmışsınız. Yox, aparıcılıq başqadır, aktyorluq başqadır. Aparıcılıq eləməyə nə var ki, sən, məsələn, aparıcılıq əla, amma aktyorluğun xoşuma gəlmədi. Qəşətdir, bəyənilər, tamaşaçılar, valla, ha? Əvvəla, saç düzümümə görə Fərəd qardaşıma sağ ol deyirəm burdan. Başda tük qalıb ki? Hə, tük qalmasa da düzəldir, bax, görsən, necə düzəldir. Qaşa, gözə, boy, buxuna görə kimi minnətdarsan? İcazə ver də bir dəxil. Yox, ona görə kimi minnətdarsan, qaşa, gözə, boy, buxuna görə. Qaşa, gözə görə atama. Bəli, Allah sizə də can sağlığı versin. Bəli, atama oxşamışam. Bir də icazə ver də, söz verimizə qoydayım. Amma atanızı çox incitmişsiniz, ha, cavanlıqda. Qoymazaq, qoymazaq. Atanızı çox incitmişsiniz cavanlıqda. Yox. Hə? Əksinə, ən sakiti mən olmuşam. Atasın incidən rəvandır. Bə, kişi deyib ki, krosla belə fırlar, sən nə deyibsən, yox, belə fırlar. Yox, köhnə şeylərdir. İndi krosla baxanda, indi ancaq Xəzərə baxırlar. Krosla da Xəzərə baxmırlar, baxırlar da. Yox, Xəzər adi antinanda. Qəssuma görə kimi minnətdarsan? Qəssuma görə də özümə. Oradan gelirsən? Yox, Sədərəkdən yox. Özüm tiktirim. Sən deyən Sədərəkçən ki. Yox, mən Elatus. Azərbaycanda bir kişi brendi var, tanıdır, onu eyindiyim. Elatus bizdə. Elatus. Salam olacaq, icazə versin. Xoş gəlmişsən, Elşad müəllim, əyləş. Bildim də, ona görə dedim. Yox, bir, elə bir ki, elə saxladı, bunu burada qalır. Hə, orada elə. Sinənizdə olan da olur, elə yanınıza saxlayın. Yaxşı, olsun. Dəvət edək, oğulunu dəvət edək. Bunlar oğul deyirlər, bunlar atabala deyirlər, bunlar başqa bir bəladılar. Beləliklə, xoş gəlib, səfa gətirib. Kim? Oğlu, Elşad Qarayevin oğlu, Rəvan Qarayev. Alqışlayaq. Xoş gəlmişsən, Rəvan. Kefin əhvalın necə? Nə var, nə var? Əladır. Hər şey yaxşıdır, Zahur. Çox sağ ol. Mən necə görürsən? Sənə əla. Mən ümumiyyətlə səni çox görürəm. Bilirsən, çəkilişlərdə bir yerdə olur. Aha, orada, burada. Və o nə idi? Mənim ölçümü bilmirsən, mənə 56 ölçüdə şamıram az günümdə gətirmişsən. Bir ildir deyir, baba onu. Gəl bura, mənə kömək elə də, öldürür bəni. Bu yaxşılıq biləndir, ya. Mikrofonu asın da. 56 ölçüdə şalvar. Geymişəm, şalvar burada dayanır. Qabağımda, qarşımda. Anda köndələn belə geyin də, onu eynivə düşsün. Hə? Hə, bəs nə? Valla onu kəstirmək də olur. Kimə göndərmişlər hədiyə? Məndə belə bir şey var ki, görürəm, mənə böyükdür, kiçikdir, nə biləm. Hədiyə qoyuram, kiməsə... Ay, sağ ol, sənə verdik ki onu, sən də kiməsə hədiyə verəsən, kimsə sevindirəsən. Özün geyinmək üçün verməmiş. Bəlkə də uşağı təkiləmə buradayam, ha. Hə. Kefin necədir, Rəvan? Yaxşıdır, çox sağ ol. Bugün yenə yeni ifalar olacaq, təqdim edəcəksən, ha? Son vaxtlar sevilən bir mahnını oxumuşam, bu gecədir mahnı. İstərdim, indi nə vaxt desəz onu. Atava görə çox tanındı, yoxsa özvə görə? Atam olmasaydı, əslində mən də olmazdım. Ona görə tanınmışam. Aha. İlk öncə, ilk addımlarda kömək eləyib, arxasınca özüm çalışmışam, gözəl mahnılar. İndi mahnılarımı bəyənirlərsə, qulaq asırlarsa. Tamaşaçılardan biləcəyi də, yəni. Alqışlayırlar. Gəlsin İFA yeni eksklusiv olaraq bizdə səslənəcək. Mahnı adı nədir? Bu gecə. Bu gecə. Elə bu gecəyə başlamışıq, bu gecəmizdir. Hələ gecə deyil, nə gecə? Axşamdır. Üz axşama gedirik, becə. Ha, gəlsin İFA, baxaq tamaşa eləyək, alqışlayaq. Belə getmək ürək istər Çıxış yolum
mənə göstər. Belə getmək ürək istər. Çıxış yolun mənə göstər. Belə getsən ayrılıqla hər şey bitər. Son dəfə gəl, görüşən ümid yetər. Belə getsən ayrılıqla hər şey bitər. Son dəfə gəl, görüşən ümid yetər. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacam əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacam əzizim. Səni sevən darıxır çox. Gələcəyə ümidim yox. Səni sevən darıxır çox. Gələcəyə ümidim yox. İndi sənsiz keçmir zaman, dolur gözüm. Kövrəlirəm hər gün yaman, dolur gözüm. İndi sənsiz keçmir zaman, dolur gözüm. Kövrəlirəm hər gün yaman, dolur gözüm. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacam əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacam əzizim. Şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacam əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladın bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacam əzizim. Gözəl mahnıdır, valla, bravo. Söz musiqisi kimindir, Əvan? Musiqisi mənim dostum Vüsalındır. Aha. Sözləri də... Nə bilim kimindir? Bir dostum var, Asif. Hə. Asifindir. Atanı çox istəyirlər, yoxsa balanı, cəmat? Yaxud bir sual verim. Atanı çox tanıyırlar, son yoxsa balanı? Son vaxtlar atamı çox istəyirlər, çünki Ayzarda, kinoda. Mən filmdə, hara gedirəmsə... Hamı o filmdən danışır. Kino elə bir reyting verir ki, mən yəni burada olduğuma görə demirəm. Elə bir reyting verir ki, doğrudan da çox sevilir. Allah, yəni hara gedirəmsə... Yaxşı, indi atanı çox tanıyırlar, yoxsa balanı? O suala sən cavab. Adi bir nömrə yığaq, belə deyək də,
Adi bir nömrə yığasam. 100% adi yığırsan. Hə, adi yığıram. Adi bir nömrə. Yox, mən yığıram. Yox, mən yığıram. Bir dəqiqə də qulaq as. Aparıcı iş. Adi bir nömrə yığasam deyərsiz, salam əleykə, əleykümə salam. Deyərsiz, elə adi yığmayım. Qoy onda bir qurma eləyək. Bu yaxınlara bir nəfərinin oğluna toy eləyir. Deyin ki, salam əleykümə salam. Siz oğlunuzun falan vaxtı ayın 29-u toydu. Yox, elə demə. Deyin ki, salam əleykümə, əleykümə salam. Elşad Qarayevdir. Məni tanıyırsınız mı? Desə tanıyırsan, o toya pulsuz gedərsən. Tanısa, tanımasa yox. Yaxşı? Yox, ta başa düşmədim. Sən əksinə danışsan, he? Yox, he, qulaq as da bir dəqiqə. Deməli, ayın 29-da bu adamın oğlunun toyudur. Sən də yığırsan həmin adamı. Bir də baxma da, baxma gözlə. Yığ, görək səni tanıyırım da, görək. Efrə baxan adamdır mı? Amma tanımasan, battın. Nə quraşdırmısan yenə? Heç nə eləməmişəm. Vallahi heç nə eləməmişəm. Heç xəbəri yoxdur. Çox şükür. Zəng çatmır. Deməli, məni tanıyır. Doğrudan, yəni belə tanımayan da, Elşad müəllim, siz necə olursunuz? Necə his Yox, bir nəfəri hamı tanıya bilməz axı. Amma Azərbaycanda məncə hamı səni tanımalıdır. Niyə görə hamı məni tanımalıdır? Hə? Başa düşmür. Güya sənin Azərbaycanda hamı tanıyır. Niyə tanımır? Biri zəng elədi, Səhif Hüseyin dedi. Heç öz adıdır. Elə olmamışdı. Mən sənin adını dedim, tamaşaçı çək edin, ki Hüseyindir. Sən də sonradan təzədən. Kesin dəfə o birisi mövzusunda olmuşdu. Dəvət edəkşik qonaqlarımızı. Biraz sonra nə olar, nə oyunlar açacağım sənin başına. Sözün yaxşı mənasında inşallah tamaşa edəcəksiniz. Beləliklə, gözəl müğənnimizi dəvət edək. Yanında da... Prodüser. Yox, elə demə də. Sonra inciyər. O bizim dostumuzdur. Kimdir? Özün dedi, mən dedi. Dəvət edək, Mənzurə Musayevanı və Allahverdi Yolçuyevi. Xoş gəlib, səfa gətirdilər. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Biraz dağınıq oturun da, nə olur, hamınız bir... Orada... Sağ olun, necəsiniz, nə var, nə yox, biz də yaxşıyıq. Bizə baxan tamaşaçıları salamlayırıq. Yox, yox, onu oxumaq üçün də Allah verdi müəllim. Bəyəm, bəyəm. Ya sən bunu götür, mən bunu götürərəm. Son günlər Məzuri xanımdan görürük sizi. Bəli, Məzuri xanımdan biz dostuq. Aha. Bir yerliyik, ondan sənət yoldaşıyıq. Sonra bulvarda gəzirik ki, arıqlıyaq. Aha, sonra? Krosa gedirik. Hərdən gəlmə gəlmir. Hara gəlmir? Deyirəm, Allah verdi, haradasam, mən bulvardayam, gəzirəm. Deyir ki, tamaşa çıxıb, ya dubləj eləyirəm, ya bilmirəm nə. Yox, həmişə getmək olmur, amma gəzmək faydalıdır da. Mən heç salamlaşmadım. Mən həm burada eləşən tamaşaçılarla salamlaşmaq istəyirəm. Ekran qarşısında eləşən tamaşaçıları salamlayıram. Səni xüsusi salamlayıram. Çox sağ olun. Və evin mübarək olsun. Çox sağ olun. Həqiqi mənada Xəzər televiziyası hər zaman seçilib. Mən burada çox dubləjlərdə olmuşam. Yəni səviyyə, mədəniyyət. Bəli, çörək veriblər, onu heç vaxt unutmaq olmaz. Amma mən birinci dəfədir, ilk dəfədir verilişə gəlirəm yeni binada. Radioda olmuşdum, amma efirdə olmamışdım. Çox gözəldir. Xeyirli olsun, uğurlu olsun, qonaqlı qaraq olsun. Həmişə bura xoş günlərə gələk. Mən də bizə baxan tamaşaçılar salamlayıram. Hər zaman 5-də 5-i gözləyib və əyləşib baxsınlar ki, zar görək qonaqları kimdir. Allah verdim əllimi, siz dublajdə cizgi filmlərini də səsləndirirsiniz. Bəli, bu... Ən çox hansı obraz? Yəni, ayı, şir, ayı olub, şir olub, bütün heyvanların səsini. Ümumiyyətlə, hərdən incəsənət sən də orada oxumursan. Yəni, oxuyanda orada bizi öyrətmirlər. Orada sadəcə olaraq, sonra teatra gedəndən sonra, ələr xüsus uşaq teatrı, ya gənclər teatrında nağıllar olur. Bizim borcumuzdur, fərqi yoxdur. Nə rolu olursa olsun, bu aktorun peşə borcudur ki, onu oynamalıdır. Yəni, səsləndirmək. İndiki uşaqlar hansı obraz çox istəyirlər? Yox, mən məsəl üçün Xəzərdə çox uğurlu mənim dublyajım olub. Ən çox Şirinlər. Şirin babanayı, Qarqamelin, mən orada səsləndirmişəm. Buranın İnspektor Gadget ilk... Şirek olub sizdə? Şirek olub. Şirek məsələn obrazı, yəni bilirik də necədir, onun səsi necə çıxır? Biz səsimizi işlədməyi bacarırıq. Mənim, Şirekin səsini çıxardın. Məsəl üçün, Fiona, gəl yanıma Fiona, biz buradan getməliyik, Fiona. Və yaxud ki, orada, üzr istəyirəm, uzun qulaq...
uzun kulağı saçmış. Hangi şirin? Oy, başta. Yavaş. Yani bu seslerin hepsini Allah verdi çıxardı. Bu sesleri çıxarmaq çətin məsələdir. Doğrudan çətin məsələdir. Ben belə deyək də, adam özünü tərifləməz ayıbdır. Ama yaxşı ses çıxardırsan. Çizgi filmlerini mən yiyirəm də. Mən çizgi filmleri mənim üçün çox asandır. Filmler çətindir. Ama burada da mən Xəzər televiziyasında o aktörün səsini səsləndirmişəm. Məni görənlər ilk növbədə məhz o səslə. Şirek deyil. Yox, Louis Funès'in filmleri. Yəni, bakın, məsələn, bizim dostumuz. Elşad Qarayev belki de müğənni olmasaydı, aha, o aktör olardı. Yok, hansı yani, obrazda? Məsələn, ayı, yoxsa belə deyək, nə, hansı? Yoxsa nə, məsələn, şir, pələng. Bəli, pələng. Məsələn, şirin dayı, şir. Yox, şir. Şirxan, Şirxan. Şir kimi elə görəm birdən, hə? Mən yox. Nə, desən şirəm. Səsi çıxardan o da. Şirin görgəti necə eləsin şiri? Şiri indi obrazına girməlidir də. Aha, obrazına. İndi o aktör deyil, onun üçün çətindir. Bəs eləməlisən də bir şir. Onun üçün çətindir. Qoy bir eləsin görəm, elə elə. Zor, mən şiri səhə kinoda göstərəcəm, Allah qoysa. İndi eləməsə. Yox, yox, səsləri o çıxardı. Mən bir şir kimi elə alıb etməlim, şir kimi. Yo, indi mən şir kimi... Demirəm ayı kimi eləyir. Aha, şir kimi. Şir qəfəsdədir. Siz baxmışsınız da, King Kong. King Kong, aha. Yox, King o ingiliscə ilə şeydir, ayı, şir deməkdir. Onun da çizgi filmlərini biz səsləndirmişik. Və mən ona... Özümü çox həqiqdindən artıq xoşbaxt sayıram ki, mən bacarıram, çox adam bunu bacarır. Məsələn? O da yaxşıdır. O nətərdir? Şir səsi. Aha. Bilirsiniz, şirin səsi deyəndə ki, bütün dünya televiziyalarında... Yox, bütün dünya televiziyalarında hər hansı bir çizgi filmini səsləndirən adi aktördür və aha, onun da danışığı adi danışıqdır. Aha, yəni, şirin danışığı yoxdur ki, şir... eləyir. Biz onu dublaj, biz onu dublaj eləmirik. Biz sadəcə olaraq yazılan mətni ona uyğun, şirin ola bilər, balası danışır, balaca danışmalıdır, şirin aha, özü danışır, adi insan danışığıdır. Yəni burada bir heyvan danışığı yoxdur. Bu adi insan danışığıdır. Bütün dublyajlarda olduğu kimi, çizgi filmlərində də, bədii filmlərdə də biz səsləndirəndə o insanın xarakterinə uyğun. Mənfi, müsbət, bir az sonra bir nəfər canavar olacaq, bir nəfər dovşan. İndi kim olacaq, indi onu bir az sonra görəcəksiniz. Amma Mənzurə xan, sizdən gözəl bir ifa istəyərdik. Yeni ifa olar, ha? Yoxsa? Deyir Sibelcana, mezaur. Şey de, Elşad müəllim dedi filan yeri Sibelcandı. Nətər dedin? Yok, Sibelcan dedi. Elə, niye orada ayrı cürədən? Yok, saçları Sibelcana oxşamır axı. Yok, dedin yuxarı başı səsi Sibeldi. Zahar, deyirəm, saç... sənin de ağzın boş değil. Sən yanında bir söz demeyi olmadı. Gəl, gəl oxu, gəl. Alqışlayaq, Sibelcana. Hayatım.
Sağ olun Mənzura xanım. Sağ olun. Gözəl ifadı. Deyin ona, sonra birisi nə idi? Ölə bilərəm. Ölə bilərəm. Dünya sevənlərindir. Birini də oxu, dönə bilərəm. Dönə bilərəm. Dönə bilərəm. Ölə bilərəm. Yazırlar Instagram səhifəsindən Zaur Kamal bir şey hərflərlə axtardınız, tapdınız ha bizi. Və sonra fikirlərinizi yazdınız. Rusiyadan sizə baxırıq. Allahverdi müəllimə salamlar. Mən bilməzdim Şireko səsini. Şireksi səsləndirmişsiniz? Çox çizgi filmlərini. Yox, bir çox kanallarda ayrı-ayrı aktyorlar eləyib. Burada mən Şireki də eləmişəm, yəni başqa oqlar. Aha. Salam Zaur bəy, sizi çox istəyirik ailəvi. Rusiyadan yazıram, salamlayıram. Rəvan Qarayevdən tənha manızı istəyirəm. Zaur, səndən çox istəyirəm, səni çox istəyirəm. Elə bilirəm, mənə çox doğmasan. Çox sağ olun. Ay Zaur bəy, qonaqlarınızı salamlayırıq. Mənzura xanımın ifası doğrudan da gözəl idi. Elşad qardaşa salamlar. Həmişə sevə-sevə Qazaxıstandan salamlayırıq, baxırıq. Mahnı super idi Mənzurə xanımdan yazırlar. Şəkidən salamlar olsun sizlərə. Sonra Elşad Qarayev 2002-ci ildə mənim toyuma aparıb. Elə o, elə toy aparır ki, əla yəni. Qocalmayıb, yenə də həminkidir Elşad müəllim. Ay Zaur salam, bugün mənim bacım oğlu Mir Falehin ad günüdür. Biz təbrik edirik. Xalası yeganə adından təbrik edin. Belə atası anası adından da təbrik edirik. Zaur Kamar efirlərin yaraşıq. Çox sağ olun, minnətdarıq. Salam Zaur. Çox sağ olun ki, bu cürə dörtlüyü dəvət etmişsiniz, ürəksiz. Zaur gördün də? Nəyi gördüm? 15 il bundan qabaq, 15 il bundan, 15 il bundan qabaq. Sən haradaydın, bilirsən? Mənim Xəzərdə. 15 il bundan qabaq. 20 il stajım var, Yox. Bə, nə bilmişdiniz? Hə, stajın 20 ilsə, onda da heç saat demirəm ben. Yox, bir yaxşı deyəcəyik, deyəcəyik. Nəsə dedi? Amma gedim ilə gedir, da getməyəcək. Yox, dedim 15 il bundan qabaq, Zahar bəlkə də qırmızı körümdə sevmişkə satırıq. Bir çay da gəlsin, qəşəh bir çay varmı? Hə, özüm, nə oxuyacaqsan? Deməli, filmdə Ayzaurda Elşad müəllim mənim atamdır. Bilirsiniz, ərkönlük eləyir oğul da. Yaxşı elə demədənsa. Niyə? Bax, görürsünüz. Sayı gözəlində. Əla oğuldur. Harada var o aparcı ki, qonaqlara özü öz əlinlə qulluq eləyir. Valla. Sonra başımıza qalxacaq, sənə bilirəm. Yox, yox, niyə? Səni tanımır, hamı tanıyır sən ki. Eləyib sonra da başda qalxacaq. Yox, Allah eləməz, mən deyiləm. Məndə nə var elə birbaşa efirlə. Oxuyayım, həqiqəndə. Yox, yox. Zavallığımı oxuyacaqsınız. İndi qocalılmısınız? Yox, Hə? O, indi oxudu ki, deyəndə. Yox, hələ bir az sonra. Doğrudan. Sizdən. Cavanlığım istəyirəm, oxuyasız. Gözəl ifadə. Hə, cavanlığım. Harada qaldın o cavanlığım? Amma valla, ata bala deməzdim sizə. Qardaş dost deyərdim. Canlı oxuyardınız. Gəlin, keçin bura, Elşad müəllim. Gecem kara günüm
yarar. Tam arzuyam yuhulara, çimi kokmuşsun ıktara. Benzeyip bir sevdaki, ay benim revanım, revan. Toklasam da bin bir çiçek, bir çiçek. Arzu büyük, ömür gödek, geri dönen gemiler tek. Sahillere yanalım, doğrudan mı kocalıram? Doğrudan mı kocalırsam? Doğrudan mı kocalıram? Doğrudan mı? Hayatımın tacıydı kara gözlü cavanlığım. Eşk mehebet acıydı kara gözlü cavanlığım. Hayatımın tacıydı kara gözlü cavanlığım. Eşk mehebet acıydı kara gözlü cavanlığım. Yüreğimi düğmedi ne bir gemi. Sine gel durdu gözlü cavanlığım. Çok illere sine gel durdu gözlü cavanlığım. Ömrü çiçek eder oldu. Ah sevinç oldu keder oldu. Neşir geldi gider oldu. Ah kimle küstü cavanlığım. Arzulara atlayardı, gün çekimi çatlayardı. Güzelleri yodlayardı, kaynar üstü cavanlığım. Arzulara atlayardı, gün çekimi çatlayardı. Güzelleri yodlayardı, kaynar üstü cavanlığım. Sevgileri bebeğiydi, tebiyeti. Sanırdım ki tükenmezdi ebediydi cavanlığım. Sanırdım ki tükenmezdi ebediydi cavanlığım. Ömrü çiçek keder oldu. Ah sevinç oldu keder oldu. Ne çür geldi gider oldu. Ah kimle küstü cavanlığım. Lay lay lay. Bir dəqiqə, bir dəqiqə. Cəmaət elə biləcək fonoqrama. Do lay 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 bir də deyin. Xor. Lay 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 lay. Lay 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 lay. Lay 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 lay. Lay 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 lay. La la la. Bravo. Super. Ona görə tamaşaçılarımız canlı istəyirlər. Canlı oxumağın ayrı bir özəlliyi, özəl ləzzəti var, ha? Bir fonoqram oxutdurmayacağım. Bugün hamısı canlı olacaq. İstəyirsiniz? Əla. Nə qədər vaxtımız qalır? Deyirəm, maşallah, bir övladınız var da, oğul. Yox, oğul, oğul. Bir dənə. Bir dənə. Oğul bir olar da. Bir olar.
Valla valla, belə ata bala var mı? Oğul bir olmalıdır. Yox, belə ata bala var mı bu cürə mehriban? Yo yo. Her sirrinizi... Ata bala Səfərov var, benim dostum, kardeşim, əməkdar artist. Ben buradan onu salamlayıram, dostumdur da oradan da. Ama ata bala okuyan yoxdur. Yoxdur? Yox. Ata bala bu cürə var mı ümumiyyətlə, mehriban, bir-birinə? Çox o qədər var. Ata bala hamı mehriban olar. Oxuyan yoxdur ki. Oxuyan? Oxuyanda söhbət gedirik, müğənnilik. Niyə? Zaur Zayevin oğlu var. Aha. Bir yerdə oxumurlar axı. Bir yerdə oxumaqda söhbət gedirsə yoxdur. Yoxdur, amma oxuyanlar var. Zahar müəllimin oğlu vokal oxuyandı, amma Zahar həm vokal oxuyandı, həm də ki... Süleyman Abdullayev oğlunla oxuyur. Ay, sağ ol, dədə Süleyman. Bəli, dədə salamlar Süleyman. Çatdırırıq. Salamlar dədə Süleyman, amma indi oxumur axı. Adı nə, Coşkun idi? Coşkun idi deyəsiniz, yoxsa? Cümşüd. Cümşüd, Cümşüd. Cümşüd də salamlayıram. Bəli, nə var? Kim? Zülfiyyə xan... Zülfiyyə, aşıq Zülfiyyə ilə ata oğul diyor da. O ana baladır, bu ata baladır. O ana baladır, bu ata baladır. Aa, deyir nə fərqi var? Özə deyirsən oxumaq istəyirəm. Bir söz verək oxusun. Kimə? Bax mən oğlana. Yo, tamaşasıyı da oxudura. Əli oxuyur, ha. Yaxşı. Biri klarnetlə gəlmişdi, düz getdi. Hara getdi o klarnet ifaçısı? Gəlib, ağbaşdı, bunların hamısı qarabaş. Akşin də hirslənib deyib ki, ya biz saçımızı ağardacaq, sən ya sən saçını qaraldacaqsan. Kişi getdi bir dəfəlik. Nə bunlar ağartmadı, nə də onlar da qaraltmadı. İndi nə etməli idi? Bunlar ağartmalı idi, yoxsa... Ağartmağa nə var ki? Undur, tövbə şey var, amma qaralmaq çətindir. Nə, bala nə fısıldayır sənə, nə deyir o? Nə deyir? Bu özü deyə bilmir, mənə deyir. Söhbətləri verəm də buna, da, çoxsun dimi. Krosuna fırladanda orada idi. Onda mən gəlməmişdim. Sən gəlməmişdim. Doğrudan. O hüzurda yox idi. Doğma baban idi. Birinci doğma babasının hüzurunda. O vaxtı krosla yox idi. Qızlarımız var, reklamlar. Reklamlardan sonra daha nələr olacaq, baxacaq. Sen, kalbimde sen, hara gitsen.
maşallah. Yeni mahnın da güzeldi ha. İki mahnın ikisi de süper Mənzurə. Sağ ol, sağ ol. Safil Arena oxşuyor sana saçında. Game... Vallahi ha. Saç ben üstünü... Sevanan İntişa buradan öz təşəkkürümü bildirəm. Onlar belə forma bugün verirlər. Bugün hər ortada mənim əziyyətimi çəkiblər. Lidi şarımda geyindirib siz bildirdiniz məni. Da təşəkkürünüzü eləmişsiniz. Mən buradan saç düzümümə görə Fərhad qardaşıma salamlar göndərirəm. Saç düzümümə görə İntişa və Sevaya ürəkdən təşəkkür edirəm. Instagram səhifəsindən yenə yazmışsınız. Xoş sözlər yazmışsınız, bilirəm, oxuyum indi görüm nə yazmışsınız. Zaur Kemal bir iki hərflərlə yazıb, bizi Instagramdan izləyirsiniz. Salam Zaur, sizi Rusiyanın Noyabrsk şəhərindən izləyirik. Verilişiniz həmişə kimim çox maraqlıdır. Rəvan Qarayevdən Tənhayam mahnısı. Bu mahnı nə qədər oxundu, nə qədər, yenə də istənilir. Yenə də istəyirlər. Göyşəhər oyundan izləyirik sizləri Zaur. Salam Zaur, sizi Gürcüstanın Marneylu rayonundan çoxlu salamlar var Amil. Salamlar Gürcüstana. Sonra, salam Zaur, Rusiyadan Yesintuki'den, Sabirabad'dan salamlar. Ora ohara ohara. Bir de xayiş edirəm, Zaur, Allah verdim əlimə salamlar çatdır. Sahil yazır, salamlar. Allah verdim əlimə salam edik. Sizi çox sevirik Mənzurə xanım. 29-unda Ağcabədi rayonunda Xocavənd kəndində toyda görüşərik. İnşallah. Deyəsən toyum yoxdur, toyum yoxdur. Maşallah toylar var ay Mənzurə xanım. Zaur, salam, hər kəsə salamlar. Peterdən zəhmət olmasa Rəvandan tək səninəm. O hansı mahnıdır? Amma Rəvan Tənhayamı mənə verəsiydi. Demişdi ki, mən oxumayacam, sən oxuyasın. Nə oldu təzdən götürdü özü oxudu? Rəvan mənə o qədər mahnı söz verib ki, mənə mahnı verməyəndə sənə hardan? Rəvan bəy, Eşət bəy, Mənzurə xanım super oxuyur. Hər üçünə salamlar. Allah verdi müəllim? Bəli. Uşaqların sevimli aktyorusuz, yoxsa böyüklər də tamaşa edir? Mən əsasən məni indi... Rəvan boyda insanlar, Rəvandan yaşlılar da. Mən 20 ildən çox Azərbaycan televiziyasında uşaq verilişi aparıcam. Ona görə deyirəm. Ovçu film olmuşam. Yəni, indi artıq o vaxt gələnlərin indi artıq böyük-böyük evlatları var. Çox vaxt keçib o vaxtdan. Amma böyüklər də mənim dublyajıma münasibət bildirirlər. Mən tənqidi sevirəm. Çox vaxt tərifləyirlər, amma tənqidi sevirəm. Sonra məsələn, sevgili oğlan, qız, elə sevgi maceralarında olursunuz mu elə obrazlardır? Məsələn, oğlan cavan qızdır, qız cavandır, oğlan da cavan oğlan. Yox, cavan səslərini mən... Ata səslərini olar. Ata ancaq. Gəlib görürsünüz ki, oğlanın qız... Mənə hətta o Jean Gabin dünyanın məşhur aktorudur, aqsaqqal adam. Hətta bir dəfə məcburi onu mənə verdi, dedim, yox, mən... O mənlik deyil. Çünki o səs tembiri var da, bu səs tembiri... Mənə deyin, romans oxu, mən oxuya bilərəm, mümkün deyil. Hərənin öz... Nəsə demək istəyir? Allah verdi müəllim, üzr istəyirəm də. Amma Allah verdi müəllimin, Lüde Funes var, fransız aktyoru, çox qəribə bir aktyor idi. Onun səsin, elə bilirsən, elə Lüde Funes budur. Yaxşı. Valla. Kimi parodiya edə bilmişsiniz? Etmişsiniz? Mən müğənniləri, aktorları... Məsələn, hansı müğənniləri bizim tanıdığımız? Səni parodiya elə bilsin, biləcəm Allah versin. Mən bilirsiniz, açığı etiraf eləmək yaxşı şey. Karifeylərimizə. Mən biraz təmbələm. Yəni, çox öz üzərimdə bu parodiyalar. Parodiya deyəndə ki, bizim əslində elədiyimiz yamsılamaqdır. Parodiya tamam ayrı şeydir. Parodiyaya, o müğənninin oxuduğu mahnıya şair tərəfindən, satirik şair tərəfindən, kupletlər yazılır və onun əsasında... Yamsılayın yaxşı. Bir, hansı müğənni yamsılaya bilərsiniz? Mən yamsılayım. Məsələn? Belə sağ salamat olan müğənnilər var. Sağ salamat. Dünyasının dəyişən müğənnilər var. Sağ salamatı deyil. Sağ olmasın, salamatından var. Mən o bir mikrofondan... Yox, elə belə. Oxumalısınız, yoxsa elə belə? Yox, danışığınla da deyə bilərəm müğənnilər. Eləyin, ikisinlə də eləyin. Görə oxuşayacaq. Mən də icazə versəydi. Mənim qardaşım Savirin ad günüdür, mən təbrik edirəm. Öz doğma qardaşınızın. Doğma qardaşım. Sağ olun, çatdır ad günü mübarək. O biri qardaşımın da qızı Sevil xanımın bir gün ad günüdür. Mən hər ikisini təbrik edirəm, üzərindən öpürəm. Sizin adınızdan da təbrik edirəm. Çox sağ olun, biz də təbrik edirəm. Və mən bir müğənninin danışığınla danışacağım. Görək biləcəyik. Yəqin ki, tapa bilərlər. Görək. Oxumağınla yox, danışmağınla. Danışmağınla. Zar görə hansımız tapacaq tez. Aha, yaxşı. Can sağ, mən də hamınızı salam edirəm. Əlbaba Məmmədov. Can sağlığı arzulayıram, çox mübarəkdir. Adı bir əl çalımda, nöç baxırsınız mənə. Resul Qanxalqası Əlbaba Məmmədov. Sonra? Bəli.
Mən açığı... Yalçınız da zaten kardeşti. Benim kam verdi, göre hem okşadır, okşatmıyor. Sonra? Yani akışın bana kömək eləsə, mən parodiyanı canlı deyelim. Yani aha, yaxşı. Müğənninin adeten... Aha, buyurun, mahnısını. Bu mikrofonu. O mikrofonu götürün. Çok güzel, mən ayağınızı selamlayıram. Teşekkür ederim, minnettarım. Bütün elim ile bir ilçe dedileyirdi. Bir ana kucağında bir görmeye varırdı. Sonra ben istiyorum. Bizim tamaşaçılarda ben müzik istedim. Elazığ çalanlar biraz unutkan olurlar. Dünyasını değişen sənətçiləri tez unuduruq. Aktör ya da salaq, ehonu alsaydız. Respublikamızın xalq artisti, böyük sənətkarımız, gözəl aktör. Aha. Günlərin bir günündə bir nəfər dostum mənə zəng eləyib dedi ki, Əli ağa, bağışlı günən, bugün mən sənin toyuna gələ bilməyəcəyəm. Dedim, adan öşün. Dedi, bilirsən nə var? Qaynanam 25 manat pul itirib, zəhərdən onu axtarır. Dedim, adan, qaynanam pul itirib, bundan sənə nə var? Dedim, adan, necə yani sənə nə var? Necə yani sənə nə var? Səhərdən oturmuşam 25-ci gün üstündə, tərpənə bilmirəm. Və iki müğənni oxuyur, bizim məşhur bir operadandı. Dörüncədən evimizə, dörüncədən evimizə, anım, anım, vatan anan eşkin havası, məni məcnun edən çaydır, məni məcnun edən çaydır, məni məcnun edən çaydır. Baba Mahmud oğluydu, bəs o birisi? O birisi Naxçıvan əməkdar artisti Hüsnü Qubadov. Onu mən tanımadım. Təzələrdən, təzələrdən birini. Yox, təzə ona görə deyirəm. Elşad Qarayev. Elşadın çox zil səsi var, yəni mənim elə bir... Ora qalma. Amma bir müğənnini oxuya bilərəm, təzə deyil bu. Köhnədir əksinə. Sadəcə olaraq o da qeyradi. Yaxşı, oxuyun, oxuyun, vaxt azdır, onu da oxuyun. Nedir bu köftü güller? Kıl bak sana tanan iyi bir cüller. Bu da çox tanındı. Bəli, çox gözəl bir sənətçimizdi. Yavər Kələntərli. Bildim, sağ olanlardan kimi? Sağ olanlardan. Qəndam xanım Qulyeva. Gözəl sənətkarımız, Respublikamız. Elin onda, xırda. Ad. Ədinəmə yəmişəm, başınə çatalamışam. Adına çatamışam, başınə məhdalamışam. Əsrətinə yəmişəm, yər gəl, yər gəl, yər gəl. Əsrətinə yəmişəm, yər gəl, yər gəl, yər gəl. Bu Allah verdi yolçu yevi idim.
Təşəkkürümüzü bildirək sponsorlarımıza. Baş sponsorumuz bizim Metak şirkətidir. Metak şirkəti 20 ildir ki, fəaliyyət göstərir, keyfiyyəti ilə xalqımızın rəğbətini qazanıb və Metak klasik boruları Alman standartları əsasında istehsal olunur. Şirkət məhsulları nəinki Azərbaycanda, Rusiya, Qazaxıstan kimi bir çox yerində bölgələrin tikinti bazarında həm də dövlət əhəmiyyətli layihələrində sınaqla uğurla çıxış etmişdir. Metak reklam deyil, sözün özünü söyləyir. Mernos Mebel'e teşekkürler alıcılarının isteği ile. Mernos Mebel'de yeni il kampanyası müddəti 22 yanvara kadar artırıldı. Türkiye istehsal olan yüksek keyfiyyatlı ve rahat yatak dəstlərinin birini alana konağı otağı dəsti hediye. Kampanya çerçevesinde müşterilere 35 çeşitli rengarenk konağ dəstləri təqdim olunur ve alıcıların hediyenin seçmek imkanı yaradır. Qiymetler 2150 manattan 3400 manata kadardır. Baba teşekkürler. İnovativ üsullarla hazırlanmış premium keyfiyyətli, yüksək yapışma gücünə və örtüsüzlüyünə malik, çöl şəraitinə, günəş şüalarına və suya qarşı davamlı, tənəffüs edə bilən, asan tətbiq edilən, dekorativ görüntü verən, çatlamayan, tökülməyən mat və parlaq boya, fab boya. Fab, təbii ki, boya və təmirlə bağlı suallarınız yaransa, Ulduz 99-90 telefonuna zəng çalıb əlaqə saxlaya bilərsiniz. Fab. Faydasını alanlar bilər. Euralux'a təşəkkürümüz var. Bugün də Euralux şirkətinin istehsalı olan blenderləri təqdim edirik. Alıcıların zövqləri, istəklərini nəzərə alaraq Euralux müxtəlif növ və müxtəlif modeldə blenderləri istehsal edir. Ekrandan da görürsünüz, Euralux blenderləri qadınlarımızın mətbəx işlərini xeyli-xeyli asanlaşdıracaq. Əziz xanımlar, siz Euralux blenderləri ilə rahatlıqla kokteyl hazırlaya biləcəksiniz, tərəvəz doğruya, mikser kimi istifadə edə biləcəksiniz. Blenderlər paslanmaz. Polat bıçağı olduğu üçün rahatlıqla buz kütləsini belə parçalaya biləcəkdir. Euralux seçin, çünki siz ən yaxşısına layiqsiniz. Qaracaya təşəkkürümüz, şıxlıq və zərafətindən dəyərli daşlarla olan mirvari artıq süfrələrimizə yer almaqdadır. İnnovasiyonda sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atdı. Əsil mirvaridən hazırlanmış bu yemək dəstlərini artıq Bakıda Qaraca mağazalarından əldə edə bilərsiniz. Orqanik Bakuya təşəkkürümüz var. Ölü dənizinin təbii, müalicəvi İsrail məhsulları artıq Bakıda. Universal kremlər, təbii sabunlar, lasyon, balzam gellər, müalicəvi kosmetika, təmizləyici vasitələr Orqanik Baku mağazalarında. Bütün filiallarımızda endirimlər var. Oyal məktəb ləvazimatlarıdır. Uşaqların seçdiyi və artıq hər bir uşaq məktəbdə də oyal məktəb ləvazimatlarını sevə-sevə istifadə edirlər. Və uşaqlarınız üçün bu cürə məktəb ləvazimatlarını Oyaldan alın. Alanda yazı sökmən olsun, Oyal. Kristina Xəz Qaleriyasından da təşəkkürümüz var. Bütün cazibədər qadınların ilk seçimi Kristina Xəz Qaleriyası. 17-ci ilin ən son modeli artıq satışda. Kristina Xəz Qaleriyası Yunan, İtaliya, Skandinaviya xəz çeşitləri ilə xanımları sevindirməkdə davam edir. Bir toxunuşla keyfiyyətə eyninizə geyinmək imkanı olacaq. Sizin zövqünüzə görə qarşılayıb xəzləri ilə tək bir məkan Kristina Xəz dünyasıdır ki, yola salacaq Sədrək Ticarət Mərkəzi Elit Ümvermağı 5-6 girişdə yerləşir mağazamız. Kristina, indi zövqlərin ünvanı. Təbii sakitləşdirici Sedaflor Bey'ə də təşəkkürümüz var və sponsorlarımızın sırasında Sedaflor Bey var. Hər birinin səyəcən əsəb qorxu yoxsulun nə olduğunu yaxşı bilirsiniz. Müasir dövrdə istənilən sahədə rastlaşdığımız stresin artmasını, məişət problemləri, gərgin iş rejimi, tıxac kimi problemlər səbəb olur. Statistik məlumatlara görə qəflət ölümlərin və ağır xəstəliklərin kökündə əsas faktor kimi stres dayanır. Özünüzü və yaxınlarınızı stresdən qorumaq istəyirsinizsə, Sedaflor B qəbul edin. Hər zaman yanınızda olsun. Əsəbləşən zaman dərhal bir kapsula qəbul edin və gün ərzində həyatınıza sakitlik gələcək. Əgər yuxusuzluqdan əziyyət çəkirsinizsə, o zaman yatmaqdan 30 dəqiqə əvvəl bir kapsula Sedaflor B Night qəbul edin və səhərə qədər rahat yatın. Sedaflor B asıllıq yaratmır və diqqəti yayındırmır. Təşəkkürlər sponsorlarımıza. Qısara reklamlar.
Gel yanıma bundan bela, soruş beni, aktar beni. Gözlerinden aktar beni, yüreğinden aktar beni. Gözlerinden kaytar beni, yüreğinden aktar beni. Gözlerinden kaytar beni, yüreğinden aktar beni. Rəşad Qarayev, çox sağ olsun. İstəyəcəm, biraz sonra üçlükdə bir canlı ifa. Nə oxuyacaqsınız, özünüz fikirləşin. Amma bir məlumatı diqqət nəzərinizə çatdırıram. Dəyərli televiziya tamaşaçıları, Procter & Gamble şirkəti, Keyfiyyət Sərfəlidir kampaniyasını şübhəsiz hər birimizin yadımızdadır. Bu dəfə Procter & Gamble şirkəti, Ariel, Pampers, Gillette, Head & Shoulders və digər brendlərini Azərbaycanda müxtəlif bölgələrdə sınaqdan keçirir. Belə ki, Keyfiyyət Sərfəlidir kampaniyasının siması olan Bəhram Bağırzadə bir çox bölgələrimizi gəzir, sakinlərlə birlikdə Procter & Gamble məhsullarının keyfiyyətini sınaqdan keçirir. Procter & Gamble kərvanının ziyarət etdiyi yerlərdən biri də Sumqayıt şəhəri oldu. Gəlin Sumqayıtda Head and Shoulders necə sınaqdan keçirilir, gəlin onu izləyək, sonra dönərik, qayıdışımız olacaq. Procter & Gamble kərvanı Sumqayıtdayıq. Sumqayıt uşaqlar idman sevən olublar. Gəlin, indi birisinə gedək, baxaq, görək Sumqayıt uşaqları kəpəklə necə mübarizə aparırlar. Salam uşaqlar. Salam. Yorulmayasan, necəsən? Gündə nə qədər məşğul edirsən? Həftədə 3 dəfə ən azı 1 saat məşğul edirəm. Artıq çəkin azad olmaq çox çətindir, özünüz bilirsiniz. Sən çox yaxşı başa düşürəm. Bəs kəpək problemini necə mübarizə aparırsan? Ən əsas problemlərdən biri kəpəkdir. Kəpəkdən azalmaq daha asandır. Mən sənə bunun yolunu göstərirəm. Necə? Gəl, gedək, yoxlayaq. Gedək. Doğrudan da kəpək var. İndi gəhədiş olsunlar. Başlayaq, kəpək bir də yoxlayaq.
Necədir? Əla. Kəpəkdən azad olmaq çətin deyil. Pedro Scholes 100% qədər kəpəksiz. Pedro Scholes nə? Keyfiyyət zərfəlidir. Zərfəlidir? 100%. Mən sınadım. Azərbaycan sınıyır. Sən də sınav. Təşəkkürümüzü bildirək Procter & Gamble-a və onun məhsullarına. Və keçid edək sponsorlarımıza. Bizim baş sponsorumuz keyfiyyətli Metak şirkətidir və Metak şirkəti 20 ildir ki, fəaliyyət göstərir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik boruları Alman standartları əsasında istehsal olunur. Şirkət Azərbaycanda istehsal edən kompozit boruları, qırılmayan kanalizasiya borularının və ən böyük istehsalçısıdır. Şirkət istehsal etdiyi bütün məhsulları əlilliyi zəmanət verir. Metak reklam deyil, sözün üstünü söylüyor. Təşəkkürümüzü FAB-a bildirək. İnovativ üsullarla hazırlanan premium keyfiyyətli yeni FAB Mega Group boyaları. Yüksək yapışma gücünə və örtüzlüyə malik çöl şəraitinə, günəş şüalarına və suya qarşı davamlı tənəffüs edə bilən, asan tətbiq edilən, dekorativ görüntülü, çatlamayan, tökülməyən mat və parlaq boyalar. Zərbə və cızılmağa qarşı dözümlüdür. Hər fəsildə asanlıqla tətbiq edilən boya. Boya və təmirlə bağlı suallarınız varsa, Ulduz 99.90-a zəng çalıb ətraflı məlumat əldə edə bilərsiniz. Mernos abi təşəkkürümüz. Mernos Mebelə. Alıcıların istəyi ilə Mernos Mebel'də yeni il kampaniyası müddəti 22 yanvara qədər uzadıldı. Türkiyə istehsalı olan yüksək keyfiyyətli və rahat yataq dəstlərinin birini alana qonaq otaq dəstisi hədiyə. Kampaniya çərçivəsində müştərilərə 35 çeşiddə rəngərək qonaq dəstləri təqdim edilir və alıcılara hədiyənin seçmək imkanı yaradır. Qiymətlər 2150 manatdan 3400 manata qədərdir. Tələsin, kampaniya müddəti məhduddur. Ünvan Babək Prospekti 64. Sıradakı sponsorumuz Yevalüksdür. Blenderlərinə söz ola bilməz. Bu cürə blenderlər alıcıların zövqlərini və istəklərini nəzərə alaraq Yevalüks müxtəlif növ və bu cürə blenderləri istehsal edir. Yevalüks blenderləri qadınlarımızın mətbəx işlərini xeyli asanlaşdıracaq. Əziz xanımlar, Yevalüks blenderləri ilə rahatlıqla kokteyl hazırlayıb, tərəvəz doğraya və mikser kimi istifadə edə bilərsiniz. Blenderlər paslanmaz, polad bıçağı olduğu üçün rahatlıqla buz kütləsini belə parçalaya biləcək. Gücü 450 wattdan 900 watta dəkdir. Yevalüks seçin, çünki siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiniz. Karacahom sponsorlarımızın sırasındadır. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqdadır. İnnovasiyada sərhəd tanımayan Karaca daha bir hörmətli tamaşaçılar yeniliyə imza atdı. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Karaca mağazalarında. Mirvari insan orqanizmi üçün sağlıq, evlilər üçün isə sadiqlik rəmzidir. Bu gözəl mirvaridən hazırlanmış 86 hissə 12 nəfərlik yemək dəsti, 84 hissə 12 nəfərlik qaşıq, bıçaq, çəngəl dəstini alın, 7 hissə qranit qazan dəsti və 34 hissə 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Karaca, paylaşacağımız çox şey var. Təşəkkürümüzü bildirək Organik Baku-ya. Sponsorlarımızın sırasında Organik Baku da var. Ölüdənizinin təbii müalicəvi İsrail məhsulları artıq Bakıda. Universal kremlər, təbii sabunlar, lasyon, balzam, gellər, müalicəvi kosmetika, təmizləyici vasitələr Organik Baku mağazalarında. Filiallarımız Nəsimi rayonu Mirqasımov 10, Bakıxanov qəsəbəsi Şamil Kamilov 15/74, Azadlıq prospekti ilə Bakıxanov prospektinin kəsişməsi, Yasamal rayonu Şərifzadə 203R, Atatürk prospekti 33, Bülbül prospekti 12 ünvanında yerləşir. Təşəkkürümüzü oyala bildirək. Əziz valideynlər, uşaqlarınız üçün istifadə olunan məktəb ləvazimatları lazımdırsa, oyala müraciət edə bilərsiniz. Oyal istər çantası, istər qələmləri, istər dəftərləri istifadə edən uşaqlar məktəbdə əvəzlə oxuyacaq və uşaqların məktəbli arzusu oyal, iki oyal. Kristina Xəz Qaleriyasına təşəkkürümüz var. Bütün cazibələr qadınların ilk seçimi Kristina Xəz Qaleriyasıdır. 2017-ci ilin ən son modeli bu məkanda. Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri ilə xanımları sevindirən tək məkan Kristina Xəz Qaleriyasıdır. Kristina Xəz Dünyası Sədrək Ticarət Mərkəzi Elit Univermağının 5-6 girişində yerləşir. Kristina, incə zövqlərin ünvanı. Təbii sakitləşdirici Seda Flor bəyə təşəkkürümüzü bildirək. Hər birimiz həyəcan, əsəb, qorxu, yuxusuzluğun nə olduğunu yaxşı bilirik. Müasir dövrdə istənilən sahədə rastlaşdığımız stres, bu cürə ailə məşət problemləri də gərgin iş rejimi, tıxaclar səbəbi olursa, statistika məlumatlarına görə isə qəflət ölümlərin və ağır xəstəliklərin kökündə əsas faktor kimi stres dayanır. Bir kapsula
alın, istifadə edin. Və əgər yuxusuzluqdan əziyyət çəkirsinizsə, o zaman yatmaqdan 30 dəqiqə əvvəl bir kapsula Cetaflor B Night qəbul edin və səhərə qədər rahat yatın. Cetaflor beyazlıq yaratmır və diqqəti yayındırmır. Təşəkkürümüzü bu yerdə İSKA-ya bildirək fotoqrafımıza və hər dəfə burada olan halları, yəni hər bir pozda çəkir və prime time-da təbii ki, siz burada olan maraqlı məlumatları oxuya bilərsiniz. Geyimə görə təşəkkürümü bildirim. Elad Smoda evinə və gözəl kostyumlar Moda evi Elad Usta alırıq, geyinirik, akşində və dəstə də və Emin bəyə təşəkkürümü bildirirəm. Yavaş-yavaş 5-də 5-in sonuna gəlib çatırıq. Gəlişinizə görə minnətdaram. İkiniz oxuyacaqsınız. Ata oxudu. Gəlin, bir sonluq edək. Sabaha qədər, sabah yenidən görüşmək ümidi ilə. Delonda, salamat qalın. O qara gözlərinin seyrinə dalmaq mənim ən səfalı səyahətimdir. Eşkinlə döyünən yanar bir ürək mənə gəncliyim nənə manətimdir. Ömür kitabımda qızıl sətirsən. Ömür kitabımda qızıl sətirsən. Mənə kədər deyil sevinç gətirsən. Ayıma ilimə yalan ətirsən, ən kiçik bəxşişim şan şöhrətimdir. Sehirsən, əfsunsan, tanırsan nəsən, varmısan, yox musan, inanmaq olmur. Eşqinin oduna yanmaq nə xoşdur. Eşqinin oduna yanmaq nə xoşdur. Amma icranına dayanmaq olmur. Bağrında gəzdirər sevən sevəni. Bağrında gəzdirər sevən sevənin. Gözümün içinə qoymuşam səni. Elə məst etmisən ay gülüm məni. Elə məst etmisən ay gülüm məni. Məsrik yuxusundan oyanmaq olmur. Oyanmaq olmur. Əzizinəm bir də mən çalaxuyum bir də mən. Ömür keçdi, gün keçdi, cavan olmaram bir də mən. Cavan olmaram bir də mən. Cavan olmaram bir də mən. Yoruldum sevgilim yol gözləməkdən. Yolları gözümə düzə bir birəm. Yoruldum gözləməkdən, yolları gözümə düzə bilmir. Yoruldum ardasam tez gəl deməkdən, mən bu ayrılığa düzə bilmir. Yoruldum ardasam tez gəl deməkdən, mən bu ayrılığa düzə bilmir. Bana düzə bilmirəm, düzə bilmirəm.
gözle yer yarım.